Son hər kəsin belə bir fikri var ki, övladı indi valideyn deyil, cəmiyyət tərbiyə edir. Sizin də bir ziyalı olaraq mövqeyinizi öyrənmək istəyirəm. Yox, burada cəmiyyət heç kimi tərbiyə eləmir. Hətta məktəb də heç kimi tərbiyə eləmir. Ümumiyyətlə televiziya da heç kimi tərbiyə eləmir. Bəzən bizdə deyirlər televiziya falan veriliş verir, cəmaətin əxlaqını pozur. Televiziya tərbiyə müəssisəsi deyil. Tərbiyə bütün hallarda evdən başlayır. Tərbiyə evdə olmayan insanlar üçün internat məktəbindən başlayır. Tərbiyə uşağın şəxsiyyətinə məsuliyyəti yükləməklə başlayır. Sən əgər o körpə vaxtından uşağa məsuliyyəti yükləmədinsə, onsuz da bizim də yanımızda nəşə çəkiblər, bizim yanımızda hər şey eləyiblər. Biz öz dünya görüşümüzü artıq müəyyən dərəcədə ölçü biçili müəyyən elədiyimizə görə ailədən gələn başqa biz bu addımlara heç birinə qoşulmamışıq. Demək, insanı evdən başlayaraq hazırlamalısan. Bütün mühitlərə uşağın immunitetini hazırlamalısan. Bu immunitetin əsas kökündə məsuliyyət durur. Ailə qarşısında borc, məhəllə qarşısında borc. Adam var ki, məhəllədə, məsələn, məhəllənin təsibini çəkir. Kənd qarşısında, şəhər qarşısında, vətən qarşısında və bütün insanlar qarşısında. Və onda o adam heç vaxt başqa cür yetişə bilməz. Məsələn, bu yaxınlarda Avstraliyada bir hadisə oldu. Bir müsəlman girdi Yəhudilərin çimərliyində güllələdi. Həmin müsəlmanı da başqa bir müsəlman gəldi, yaralandı, həyatını riskə qoydu, onu zərərsizləşdirdi, əlindən silahı aldı. Demək, iki tip var da, ikisinin yetişdiyi mühiti analiz eləməlisən. Görürsən ki, buna həmişə təlqin eləyiblər ki, bu bizdən deyil, öldürmək lazımdır. Ona təlqin ediblər ki, insandır, insan kimi davranmalısan insanla. Və budur problemin mahiyyəti. Ona görə biz kiminsə üzərində hərənin bir rolu var. Amma konkret olaraq birinin artıq, birinin az rolunu götürməməliyik. Və valideynin də əsas rolu, məktəbə buraxdım da mənim işim deyil, instituta buraxdım mənim işim deyil, evləndirdim mənim işim deyil. Valideyn həmişə o uşağın cəmiyyət üçün faydalı və məsuliyyətli olmasına cavabdehlik daşıyır. Hətta bu dünyada cavabdehlik daşımasa belə, o dünyada ona humanizmi kim öyrətməlidir? Öz davranışınla, onun sözlə deyil, hansısa bir tərbiyə ilə deyil, öz davranışını öyrədir. Bizim bir çox məsələləri, məsələn, universitet mənim üçün bilik yeri olmayıb heç vaxt. Universitet iki şey olub. Bildiyimi müzakirə yeri olub, bir də müəllimin davranış stereotipləri olub. Elə müəllim var ki, onun bir sözü, bir davranışı, bir hərəkəti, bir dənə məsələdə atdığı addım sonradan mənim həyat yolumda elə şəkildə bir sistem yaradıb ki, mən o sistemi ona borcluyam. O müəllimə borcluyam. Və bu əsasdır. Ona görə də qarşına çıxan hər bir fürsəti, hər bir şansı doğru dəyərləndirməlisən və insanlara da özünün dediyim kimi yetişdiyi mühitin üzərinə heç nəyi yıxmadan öz məsuliyyətli davranışınla münasibətini ortaya qoymalısan. Elə adam var, valideyni yoxdur. Amma o qədər tərbiyəli yetişir. Demək, onun valideyninin yoxluğunun məsuliyyətini daşıyır. Amma yüzlərlə adam valideynin varlığının məsuliyyətini daşımır. O fikirləşir ki, valideynim rəhmətə gedibdir. Onun arzularına görə mən özümü elə hazırlamalıyam ki, o dünyada narahat olmasın. Bu düşüncə ilə. Amma elə adam var ki, valideyn başının üstündə ondan istifadə eləmir. Onun məsuliyyətini özünə köçürmək istəmir. Və ondan sonra da görürsünüz ki, yüzlərlə adam, ən yaş, yüksək ailə mühitindən çıxmış adam narkoman olur, avara olur, layiqsiz övladlar olur və bunlar hamısı bir-biri ilə bağlı məsələlərdir və hamısını bir-birinə ayırmaq olmaz.